İşlər üzrə təhsil idarəsinin təşkilatçılığı ilə Heydər Əliyev adına idman konsert kompleksində Cümhuriyyətin 100 illiyinə həsr olunan təntənəli tədbir keçirildi. Təhsil naziri Ceyhun Bayramov Azərbaycan Xalq Cümhuriyyəti ili çərçivəsində təşkil olunan tədbirləri gənclərə ölkəmizin tarixini, mədəniyyətini, milli irsini aşılamaq, sərbəst düşüncə tərzini formalaşdırmaq baxımından yüksək dəyərləndirdi. Bildirdi ki, Azərbaycan Xalq Cümhuriyyətinin 23 aylıq fəaliyyəti dövründə bütün istiqamətlərdə olduğu kimi təhsil sahəsində də əhəmiyyətli işlər görülüb. Konsert proqramında şagirdlər Azərbaycanın tarixi haqqında şeirlər səsləndirdilər, vətənpərvərlik mövzusunda mahnılar oxudular və ədəbi bədii kompozisiyalar nümayiş etdirdilər.